Bir məqam var, tamaşaçılarımız da yazır və sizdən bu mövzu ilə bağlı cavab istəyirlər ki, Ruslan bəy lütfən cavab versin. Əgər Fərrux dağı bizdədirsə, Xocalı tam bizim nəzarətimizdədir anlamına gələ bilər mi? Bilirsiniz, bugün də Şoyqu Zakir Həsənova zəng edib, daha öncə də generalların Azərbaycana səfəri olmuşdu. Bütün bu informasiyaları bir-biri ilə əlaqələndirəndə əslində xoş bir mənzərə yaranmış kimi görünür. Amma xüsusilə də Fərrux dağı ilə bağlı ki, illər öncə də bu istiqamətdə yetərincə belə deyək, həm o çox oğullarımız şəhid olub o dağ uğrunda və o kənd uğrunda yetərincə böyük hücumlar, böyük döyüşlər baş verib. Yəni bu istiqamətdə, məhz Fərrux dağı istiqamətində və dağ bizimdirsə, o zaman Xocalı da bizim nəzarətimizdədir tezisini nə dərəcədə real qiymətləndirmək mümkündür? Ben burada sadece bir fikir seslendirebilirim ki, altın ve adın her qarışımız temizlenir. Neyin ki Xocalısı, Xankəndi de artık bizim nəzarətimizdə sayılır. Ve bu istikamette de ciddi tedbirler görülür. Hətta çox gözəl bir cümlə dediniz. Hətta Xankəndi də bizim nəzarətimizdədir dediniz. O zaman yaxın günlərdə xoş xəbərlər gözləyə bilərikmi fikrinizcə bu istiqamətdə? Biz artık belə deyim, işğaldan azad etdiyimiz bugünkü yani ki Azərbaycanımızın sərhədləri içərisində düşünməyək, biz Zəngəzur hakkında düşünmek. Aydındır. Bunu mən sizin xəsisliklə dediyiniz ama xoş bir xəbər kimi qəbul etmək istəyirəm və çünki tamaşaçılarımız da bugünlərdə Rusiya-Ukrayna müharibəsinə kökləndiyi bir ərəfədə indiki şəraitin çox münbit şərait olduğunu deyirdi, Başka ekspertlərimiz bir də deyirdi. məqamı da əlavə etmək istəyirəm. Buyurun. Artıq dırnaq arası Ermənistan Respublikası vətəndaşları özlərinə himayədar axtarmasınlar. Onların ən gözəl himayədarı biz Azərbaycan türkləriyik. Əla. Çox Ən adaletli və yani. ən düzgün onlara ağa bizik, yəni bilsinlər.